Salam izleyiciler, herkes hoş gördük. Gördüğünüz ekiz balalı inəki satılır. Üçüncü qarnada 2 ayda doğub. Altında bir erkek, bir dişi balası var. Gördüğünüz gibi 2 yelinindən, yəni hər bir yelinin bala əmmə şərtindən 2 yelinin günərzində təmiz 4 litr süd verir. Yaxşı baxıldıqda qiyməti 2750 manatdır. Heyvan hal-hazırdır, Sabirabaddadır. Kim istəsə real alıcılar əlaqə saxlasın. Qiymətlər razılaşmaq olar. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Buyurun, baxın, dəyərli izləyicilər. Üçüncü qarnı ikiz balalı. Altındakı balanın biri erkək, biri dişi. Qiyməti 2750 manatda deyilir. Aşağı yerdə var.